Dəyişikliklərə görə ölkəyə xaricdən idxal olunan qiymətli metallara, onlardan hazırlanan zərgərlik məmulatlarına, qiymətli daşlara və xəzdəri məmulatlarına görə aksiz dərəcələri artırılır. Artım təxminən 2 dəfə, bəzi hallarda hətta 3 dəfə təşkil edir. Beləliklə, gələn ildən ölkəyə gətirilən platinin 1 qramına görə 2 manat yox, 4 manat aksiz tutulacaq. Qızılın isə əyarından asılı olaraq aksiz dərəcəsi 1 qrama görə 1,5 manatdan 6 manata dək dəyişir. Ən aşağı aksiz 375 əyar, ən yüksək isə 999 əyar metaldadır. Almazın, başqa sözlə, brilliantın ölkəyə idxalı zamanı 1 qram üçün aksiz 2 dəfə artırılıb və 400 manat təyin olunub. Ancaq ödəniləcək vergi gətirilən almazın çəkisindən asılı olaraq dəyişəcək. Belə ki, 1 karatdan az daşlara görə aksiz dərəcəsi onun həcminə bölünəcək və daha az olacaq. 1 karatdan artıq həcmlərdə isə 400 manat həm daşın həcminə, həm də əmsala vurulacaq, yəni məbləğ artacaq. Daşın çəkisi artdıqca tətbiq olunacaq əmsal da artır. Məsələn, 2 karat brilliant gətirən şəxs 1600 manat aksiz ödəməli olacaq. Xəzdəri məmulatlarından aksiz dərəcəsi isə topdan satış bazar qiymətindən aşağı olmayan gömrük dəyərinin 10% həcmində tutulacaq.